Tərtər ərazisində eşidilən partlayış səsləri ilə bağlı tanınmış hərbi ekspert Ədalət Verdiyev danışıb. Yeni Sabah az moderator Azı İstinadən xəbər verir ki, ekspert qeyd edib ki, bu partlayışlar Ağdərədə baş verib. Son 3 gün ərzində Tərtər ərazisində eşidilən və Ağdərədə baş verdiyi ehtimal olunan partlayışlar Rusiya sülh məramları tərəfindən erməni mövqelərinin Ağdərə istiqamətində geri çəkilməsi ilə bağlıdır. Bu partlayışlar Rusiya sülh məramlılarının həmin ərazilərdə erməni mövqelərini partlatması ilə əlaqədardır. Bugünə qədər General Kosobokov həmin vəzifəyə təyin olunan gündən 10 ədəd erməni mövqeyi bu yolla tamamilə havaya sovurulub. Hazırda partladılan erməni mövqelərinin səsi də Ağdərə və Tərtər ərazilərində aydın şəkildə eşidilir. Partladılan mövqelərdə olan erməni silahlıları Ağdərə qəsəbəsinin mərkəzinə doğru mövqelərini dəyişib.